بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحابته أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم müsəlmanlar, محترم qardaşlar, keçən dərsimizdə Muharrar kitabının Muhammed ibn Abdülhad rahimehullahın Əhkamlar hədisi kitabının bəzi hədislərini götürdük və bu gün davam edəcəyik. Növbəti hədisdə isə Əbu Hüreyrə radiyallahu anhu-dan gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Lə yəbulən əhədukum fil mə'i dəimi." Sizdən biriniz daimi olan, axar olmayan suya ayağına çıxmasın. Yəni siriyə çıxmasın. "Əlləzi lə yəcri thumma yəğtəsilu bihi." Və orada da qüsl almasın. Və burada qüsl qarışır, iki şey şamil eləyir. Həm dəstəmaz, həm də qüsl. Muhammed sallallahu əleyhi və səlləm qadağan elədi axar olmayan suya ayağına çıxmağı. Və burada diqqət yetirdirsə qardaşlar, və Allah Resulü buyurdu ki: "Thumma yaghtasilu fihi." Başqa bir rivayətdə İmam Müslim rahimehullahın rivayət etdiyi hədisdə isə "Thumma yaghtasilu minhu." Və yaxud da ondan qüsl almasın və dəstəmaz almasın. Muttafaqun aleyh. İki Sahih Buxari və Müslimdə hədis keçir. Diqqət yetirdirsə Allah Resulü Muhammed sallallahu əleyhi və səlləm axar olmayan suya təharət eləməyi icazə görmədi və həmçinin də haram eləmədi. Yəni kimsə axar olmayan suya ayaq yoluna getmək haram deyil. Amma sadəcə olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm axar olmayan bir suya ayaq yolu eləməyi və ayaq yolu olduqda olunan sudansa qüsl almağı və dəstəmaz almağı qadğan elədi. Və başqa bir rivayətdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Lə yəbulən əhədukum fil mə'i dəimi və lə yəğtəsilu fihi minəl cənabə." Həmçinin Allah Resulü buyurur ki, sizdən biriniz axar olmayan suya ayağı yoluna getməsin və həmçinin də əgər ayağı yoluna gedilmiş o sudan da cənabətdən qüsl almasın. Keçən dərsdə qardaşlar qeyd etdiyimiz kimi və həmən sözü bir daha təkrarlayıram. İbadətin hər hansısa bir növünün qeyd olunması başqa ibadətlərin hamısını içə cəm edir. Məsələn, diqqət yetirdirsə iki hədisdə Peyğəmbər salsan, birinci hədisdə Allah Rəsulü buyurdu ki, "Thumma yaghtasilu fihi," qüsl almaq. İkinci hədisdə isə Allah Rəsulü buyurdu ki, "Minəl cənabət," yəni cənabətdən, kişinin qadının yanından ayrıldıqdan sonraki halı. Və bu onu göstərir ki, qardaşlar, təkcə cənabət, həmçinin bu dəstəmaz da aiddir. Çünki bu bir kəlmə, bir kəlam hər iki halı özünə birləşdirir. Və Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki: "Sizdən biriniz lə yəğtəsilu əhədukum fil mə'i dəimi və huvə cunubun." Bu bir hədis zəifdir. Allah Resulü buyurur ki, sizdən biriniz bir davamiyyətli bir yerdə olan sudan cunub olduğu halda qüsl almasın. Qarşınızda bütün hədislər hamısı bir silsiləsilə gələcək, diqqətli olun. Allah Resulü buyurdu ki, sizdən biriniz cunub olduğu halda daimi axar olmayan sudan qüsl almasın. Cünub olduğu halda qüsl çimməsin orada. Bəs necə? İndi biraz şərait var. Əvvəllər yox idi axı, bir qabdan çimirdi hamı. Necə keçən dərsdə dediyimiz kimi, bəzi hədislər bəzi hədisləri özləri açıqlayır. Hətta ona şərh verilməsə də belə. Və növbəti hədisə baxanda biz görəcəyik ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin zəvcələrindən olan Meymunə rəziyallahu anha Allah Rəsuluna su verir. Allah Rəsulunə dəstəmaz alanda və Allah Rəsuluna deyir ki, mən cunub idim. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İnnəl mə'a lə yəcnubu." Həqiqətən də su cunub olmur. Yəni su təmiz olaraq qalır. Diqqət yetirdinizsə qardaş, iki hədisin arasındakı ziddiyyət var. İlk hədisdə Allah Rəsulu Məhəmməd sallallahu əleyhi və səlləm buyurdu ki, "Lə yəğtəsilu əhədukum fil mə'i dəim və huvə cunub." Cunub olduğu halda bir yerdə olan sudan dəstəmaz almasın, qüsl almasın, yəni cənabət qüslünü almasın. Və bu hədisin ardınca gələn hədisdə isə, Meymunə rəziyallahu anhu-dan gələn hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, öz həyat yoldaşına sözünə rədd olaraq buyurur ki, "İnnəl mə'a lə yücnəb." Hansı ki, deyərdi ki, mən cunub olduğum sudan istifadə eləmişəm, sən də ondan dəstəmaz alırsan və yaxud da qüsl alırsan və Allah Rəsulü buyurdu ki, su həqiqətən də cunub olmur. Yəni su öz təharətliyini, təmizliyini qoruyur, saxlayır. Və bu hədisi elə ilk oxuduğumuz əvvəlki hədisləri qaytaranda suna bax necasit olur. Axar olmayan su yalnız qulletin, yəni qulletin həcmində, yəni 160 litr müasir dövrümüzlə ki, ona artıq necasət qarışsa, artıq onda necasət hökmünə düşür və ondan istifadə olunmur. Və
Növbəti hədisdə isə Əbu Hüreyrə rəziyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Tuhuru inaa ahadikum iza walagha fihi al-kalbu an yaghsilahu sab'a marratin ulahunna bit-turab." İmam Müslim rəhməhullah anh rivayet edib. Əgər sizdən birinizin qabından, yediyi qabından və ya içdiyi qabından əgər it yeyərsə və ya yeyərsə və ya içərsə, onu 7 dəfə su ilə yusun, 1 dəfə torpaqla yusun. Və bu hədisə biraz toxunmaq istəyirəm qardaşlar. Uzun olaraq. Və diqqət yetirdinizsə qardaşlar, 7 dəfə yumağı Allah Rəsulu su ilə əmr elədi. Əgər bir qabdan itin yeməyi və içməyi şahid olunubsa, 7 dəfə su ilə yumağı və 7 dəfənin biri isə torpaqla yumağı əmr elədi Allah Rəsulu. Bəzi alimlər burada deyiblər ki, onda 6 dəfə su ilə yumaq və 1 dəfə torpaqla yumağa düşür. Bəzilər deyiblər ki, yox, 7 dəfə su ilə yumaq lazımdır, 8-ci dəfəsini isə torpaqla yumaq lazımdır. Və bu hədis haqqında bəzi mühəddislər, bəzi alimlər geniş toxunaraq buyurublar ki, itin ağzı necisdir? Çünki it halal olmayan heyvanlardandır. Məsələn, bəhimə ona aid deyil. Qoyun, quzu, keçi və s. Allahın yeməsini müsəlmanlara halal etdiyi heyvanlar, onlara aidiyyəti yoxdur. Və həmsinin nəinki it də onuzdur aiddir. Haram olan heyvanlar. Ətinin yeyilməsi haram olan heyvanlar da bura aiddir. Nəinki it. Və başqa bir rəvayətdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "İza şəribəl kəlbu fi inā'in ahadikum falyaghsilhu səb'a marratin." Muttafiqun əleyh. Bu hədis səhihdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əgər it bir qabdan yeyərsə, bir qabdan içərsə, onu 7 dəfə yuyun və orada torpaqla yuyun sözü ləfzi gəlmədi." Diqqət yetirirsə qardaşlar. Bəzi alimlər bu hədisin şərhində deyirdilər ki, torpaqla yumaq ona görə deyilib ki, Allah Rəsulü Məhəmməd sallallahu əleyhi və səlləm ona görə buyurur ki, torpaqla yumağı çünki o vaxt indiki kimi olmayıb. Hətta Allah Rəsulu bəzi hədislər var. Bilirsiniz ki, ayaq yolundan çıxanda, əgər böyük ayaq yolundan çıxarsa əlini torpaqla yuyardı, əlini torpaqlayardı, sonra yuyardı böyük ayaq yolundan çıxanda. Amma kiçik ayaq yolundan çıxanda isə yox. Sadəcə olaraq su ilə yuyardı Allah Rəsulu əllərini. Və bəzi alimlər deyiblər ki, bu indiki dövrümüzdə isə ehtiyac yoxdur bunu bir dəfə torpağa və yaxud da 7 dəfə su ilə yumağa. Çünki indiki dövrümüzdəki bəzi olan qabıyan dərmanlar və s. bu şeylər təmiz edir. Bu, sadəcə olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm bir müsəlmanı hansısa bir mikrobdan və ya hansısa bir xəstəlikdən qorumaq üçün dediyidir ki, torpaqla yusun. Çünki hətta elm də bunu sübut edib ki, torpaqda bəzi şeylər var ki, həqiqətən bəzi mikrobları yuyub aparır. Hətta bəzi yerlərdə bu müasir dövrümüz olsa da belə istifadə olunur. Və burada qardaşlar bir hədisə toxunmaq istəyirəm. Və o hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm pişiyi də qeyd eləyir. Allah sübhanahu buyurur ki, əgər it bir qabdan yeyərsə, o qabı 7 dəfə yuyun və biri torpaq olmaq şərtinə və bəzi bu oxuduğumuz ləfzdə isə torpaq sözü gəlmədi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm pişiyə əgər pişi yesə və izə vəlğət fihi l-hərratu, əgər ondan pişi yeyərsə, ğusilə marratan, bir dəfə yuyun, yəni su ilə bir dəfə yuyun. Və bu hədisin bu hissəsindən qaldıqda isə qardaşlar, bu hissəsi zəifdir. Və buna deyirlər ki, məvquf hədisdir. Yəni sahabədə qalıb. Sahabə Məhəmməd sallallahu əleyhi və səlləm bu sözü dini rivayet eləməyib. Sahabə deyərdi ki, belə eləmək lazımdır. Amma Allah Rəsuluna nisbət eləməzlər sözü. Bu hədisə məvquf hədis. Yəni ki, hökm hədis sahabədə qalıb. Və sahabədə qalan hədis, yəni ki, sahabə Allah Rəsuluna bu sözü nisbət etmirsə, o zaman baxılır. Bu hədis elmində bir qaydadır. O zaman baxılır. Əgər sahabənin sözü Allah Rəsulu Məhəmməd sallallahu əleyhi və səlləmin sözünə müxalif deyilsə, sahabənin sözü götürülərdi. Əgər sahabənin sözü Məhəmməd sallallahu əleyhi və səlləmin sözünə müxalif idisə, sahabənin sözü də götürülərdi. Və pişiyin yediyi qabdan bir dəfə yumaq sözü isə sünnəyə müxalifdir. Çünki Allah Rəsulunun əksinə gəlib. Və həmçində Əbu Qətadə rəziyallahu anhu hicrətin 4-cü ilində vəfat edib. Əbu Qətadə rəziyallahu anhu öz gəlinin, yəni öz oğlunun həyat yoldaşının evində olanda bir qissəni, bir hadisəni görür. Və o hadisəni görəndə buyurur ki, pişik haqqında. Pişik həmən dəstəmaz alınan sudan içmişdi. Və Əbu Qətadə rəziyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözünü rivayet edir və deyərdi ki, "İnnəhə leysət binəcəs" və pişik necasət deyil. "İnnəmə hiyə minət-tavvafin aleykum əbit-tavvafət" o sizin ətrafınızda əksinə, o sizin ətrafınızda
Tavaf, yəni hətta Məkkədə də Allahın evini ətrafında şat eləmək, yəni dövr eləmək tavaf sayılır. Ətrafınızda dolananlardır. Və Peyğəmbər s.ə.v. diqqət yetirdisə buyurdu ki, İnna ləysət binəcəs. Pişik və pişiyin yediyi nəcasət deyil. Və bu söz, Peyğəmbər s.ə.v. bu sözü, əvvəlki sözü, Allah Rasuluna nisbət olunmadan sahabənin dediyi söz nə idi? Hökmünü saldı. Çünki dediyimiz kimi, sahabələrin sözü yalnızca Muhammed s.ə.v.in sözünə müvafiq, yəni uyğun gəldiyi halda götürülür. Və pişiyin isə yediyi qabdan əksinə, hətta bəzi hədislər rəvayət olur ki, pişik yerdir qabdan, ondan yerdir. Amma sual çıxa bilər ki, ortaya, axı bayaq biz demişdik ki, əgər it yersə, 7 dəfə yulur, çünki it haram heyvanlardan yemək olmaz. Məsələn, qoyun quzu yesə yemək də halaldır. Çünki onlar ət olan heyvanların ağız suyu da halaldır. Bəs pişik haramdır axı. Bu pişiyə xasdır. Baxmayaraq ki, pişiyin özü də haramdır. Ətini yemək, pişik əti yemək haram olduğu halda və pişiyin özünün yediyi vaxtda da nəyə görə halal? Çünki Allah Rəsulü onu istisna elədi. Və Allah Rəsulü Muhammed s.ə.v. istisna etdikləri də artıq hökmlərə, ümumi hökmlərə aidiyyəti olmur. Necə ki, əvvəlki dərs mühazirənin əvvəlində buyurduğumuz kimi və qeyd etdiyimiz kimi, ümumi sözlər xüsusi sözlərin qarşısında zəifdir. Və Peyğəmbər s.ə.v. xüsusi ilə də buyurdu ki, həqiqətən pişik nəcasət deyil. Və qardaşlar, bu babın sonunda Muhammed rahimehullah bir hədisə toxunur. Və bu babdan sonra Əniyə babına keçəcəyik inşallah. Və Ənəs radiyallahu anhu, Ənəs ibn Malik radiyallahu anhu hicrətin 101-ci ilə və yaxud da bəzi rəvayətə hicrətin 102-ci ilində dünyaya gəlib. Üzr istəyən vəfat eləyib daha doğrusu. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ən gec olan sahabilərindən biridir Basrada. Basrada vəfat eləyib, hicrətin 101 və bəzi rəvayətlərə görə hicrətin 102-ci ilində vəfat eləyib. Və o Peyğəmbər sallallahu əleyhi və səlləmdən olan, vaid olan, İslamın ilk vaxtlarında olan hədisi rəvayət eləyir və deyərdi ki, bir ərəb, bədəvi ərəb məscidə gəlir və böyle deyir. Bilirsiniz bu kisəni, bu hədisi bilirsiniz. Allah Rəsulü Muhammed s.ə.v. ona nə deyir? Hətta o işini qutarana qədər onu tərkilətdirir və hətta o işini qutarandan sonra Allah Rəsulü nə deyir? Ora su tökün. Ora su tökməyə əmr eləyir. Və ora su tökəndən sonra Peyğəmbər s.ə.v. nə deyir? Həmən yer nəcasətdən sayılmadı. Çünki insandakı insandan çıxan nəcasətdir. Və insandan çıxan nəcasəti yumaq üçün nə qədər su lazım oldu? Bir qab. Allah Rəsulü deyir ki, bir qab tök gətirin və ora su tökün. Və bu hədisin qarşılığında, səhih hədisdir. Və bu hədisin qarşılığında sual ortaya çıxır. Əgər insanınki, insanın nəcasəti əgər bir az su ilə, bir qab su ilə yuyulursa, bəs itin bir qabdan yiyirsə, it əgər bir qabdan yiyirsə, nəyə görə onu 7 dəfə yuyub, bir dəfə də torpağını yumaq lazımdır? Və bu şəriətin diqqətidir. Çünki şəriət insanların, müsəlmanların özlərini qoruması üçün onlara titiz davranıb. Çünki torpağa su hopacaq və gedəcək, amma qabda ola bilsin ki, nəsə qalsın. Çünki itin ağzının nəcasəti ilə insandan çıxan bövlün nəcasəti indi insandakı lap ağırdır. Aydındır. Və sadəcə şəriətin bir müsəlmanı qorumasının dəlillərindəndir ki, hətta o qədər titiz davranıb ki, şəriətimiz bizə Muhammed s.ə.v.in bizə öyrədib ki, hətta orada hər hansısa bir nəfsə xoş gəlməyən bir şey belə qalmasın. Və bu babın sonuna gəldik arkadaşlar. Növbəti bablarda isə bir müsəlmanın yeməsi və içməsi və necə yeməlidir, necə içməlidir. Bu hədislərə toxunacaq Muhammed rahimehullah, Muhammed ibn Hayd rahimehullah toxunacaq. Və qardaşlar, diqqət yetirirsinizsə, burada gələn hədislər hamısı müsəlmanın gündəlik həyatında olan hədislər. Gündəlik həyatında olan şeylərdir. Və şəriət ən birinci nə islah eləməyə çalışır. Daim olan, daim olan ibadətləri. O ibadətlər ki, sən onlarla daim üzbəyirsən. Və ona görə də necə ki, Allah Taala kitabında din, ayələr və əhkamlar necə gəldi? Məsələn, adi Əmmiyyəti Səəlun, Nəbə cüzünə baxın, orada ilk nazılın surələrdir. İlk nazılın surələr. Orada Allah Taala müsəlmanlara, qullarına nə yor gəlir? Yalnız qorxmağı, haramlardan çəkinməyi, ona tövhidi. Ən çox tövhid ayələri. Və insanlarda tövhid bərkəndən sonra Allah Taala nə edir? Əhkam ayələrini. Əhkam ayələrini müsəlmanlara, yəni Peyğəmbər s.ə.v-ə vəhy etməyə başladı. Və həmçinin də necə ki Allah Subhanahu Taala'nın özünün
öz kitabını nazil etməyində bir üslubu var idisə və elmin əhli də Allah Subhanahu Taala'nın əhli olduğuna görə onlar da Allah Taala'nın öz üslubu ilə Allah Taala necə başlayardısa onlar da elə başlayarlar. Fikir verdirsə öz kitablarına nə cihaddan, nə zəkatdan, nə həcdən, nə ümrədən başlamadılar. Hələ birinci müsəlmanın yeməsi, içməsi cəlmənidir. Bir müsəlman yeməyinə, içməyinə, təharətinə, təmizliyinə bir fikir verməlidir ki, onun sonrası düzəlsin. Ona görə şəriət necə yanaşır? Pillə-pillə. İlk az şeylər, balaca şeylər, yəni nəfsi rahat gələn şeylər islah olmalıdır ki, ağır şeylər islah olsun. Çünki ağır şeylərə iman lazımdır. Yəni həc rahat deyil, ümrə rahatdır. Aydındır. Məsələn, bir itin və yaxud da pişiyin və yaxud da hansısa bir heyvanın qabdan yedikdən sonra qabı yumaq rahat bir ibadətdir. Amma gələk o rahat bir ibadəti bir müsəlman həyatına tətbiq eləsin ki və qüsl almağı və yaxud da dəstəmaz almağı kamilləşdirsin ki artıq həccə girəndə də orada olan sıxıntı və çətinlik onu kaş gələməzdim sözünə aparmasın. Yəni onu peşman eləməsin. Və yaxud da Allah yolunda vuruşmağa çıxanda, Allah yolunda cihad etməyə çıxanda artıq o çətin ibadət onun belini bükməsin. Ona görə hər bir müsəlman kiçik olan şeylər, daimi olan ibadətlərin üzərində möhkəm və sabit qalmalıdır ki, o böyük ibadətləri bacarsın. Necə ki, Peyğəmbər salsam deyəndə ki, və sələflər deyəndə ki, və zəkirin Allaha kəthira, Allaha çox zikr edənlər, baxmayaraq ki, Allaha çox zikr etmək, dillə zikr etmək rahatdır. Gör, nə qədər çətin ibadətlər var, amma Allah Taala bu. Sələflər bu ibadəti daimi Allah Taalanı zikr etməyi nəyə görə əzəmətli sayardılar? Nəyə görə əzəmətli görərdilər? Onlar nə cihad demədilər, nə Allah yolunda xəsləmək, hansı ki nəfsi ağır gələn, nə həc. Aydındır. Nəfsi ağır gələn şeylərdən ən rahatıdır. Nəfsi ağır gələn şeylərin yükü hara? Və Allahı çox zikr etmək hara? Və bu onu göstərir ki, qardaşlar, bir insan kiçik şeylərin üzərində sabitdirsə və möhkəmdirsə, artıq bu onu dəlildir ki, və bu onu göstərir ki, o böyük şeylərdə sabit olmaq, necə deyərlər, şansı var və müvəffəq ola bilər ona. Əncün Allah bilir və subhanəkə Allahın bihəmdiyə qəşər ən la ilahə ilə əntə əstəğfirəkə Allahümə və tüb iləyik.